Müharibə bitəndən qazilərin və müharibə iştirakçılarının şikayətlərinin də ardı arası kəsilmir. Belə ki, kanalımıza müraciət edən Quliyev Famiq bildirir ki, oğlu Şahin Quliyev 2-ci Qarabağ müharibəsində tankçı mexanik kimi iştirak edib və Füzuli rayonu uğrunda gedən döyüşlərdə ağır formada yanıq xəsarətlər alıb. Sosial şəbəkələrdə bu qazinin şəklini hər kəs görüb və haqqında çoxlu sayda paylaşımlar olub. Qazinin atası bildirir ki, hospitalda müalicəsi düzgün getməyən Şahinin ciddi problemləri əmələ gəlməyə başlayıb və onun müalicəsi xarici dövlətlərin birində olmalıdır. Lakin hələ də qazinin müalicəsini xarici dövlətdə etdirməyə göndərmirlər. Daha ətraflı video müraciətdə. Quliyev Famiq, Füzuli rayonunun Dədəli kəndindənəm. Bəli, nədir probleminiz? Nədir? Problemim odur ki, mənim oğlum 1997-ci il təvəllüdlü Şahin müddətdən artıq hərbi qulluqçudur, sürücü mexanik tankistdir. O Füzuli rayonu uğrunda gedən döyüşlərin hər birində iştirak edib. Axırıncı dəfə 20 oktyabrda Füzuli rayonu uğrunda gedən döyüşlərdə ağır yanıq xəsarəti alaraq yaralanıb. Onu əvvəl saatlıqdan sonra isə mərkəzi hospitala gətiriblər. Orada onu görüb düzgün müalicəsi getmədiyinə görə tam sağalmayıb. Onu son 10-15 gündür gətiriblər ki, tibb universitetinin cərrahiyyə şöbəsinə. Burada necədir vəziyyət? Burada yaxşı baxılır. Yaxşı, ancaq onun xarici dövlətə getməyə ehtiyacı var da, müalicəsi almaq üçün hansısa bir xarici dövlətdə onun müalicəsi davam etdirilməlidir. Hal-hazırda da ki, göndərilməyib durur. Və nə deyib göndərmirlər, nə deyirlər? Deyirlər ki, hələ ki gediş yoxdur, gediş olsa göndərəcək. O da ki, günü günəndə bu uşağın vəziyyəti get-gedə pisləşir. Mənim bu oğlum yaralanmağına baxmayaraq, hal-hazırda ikinci oğlum da vətənin xidmətindədir. Yəni, mən istəyirəm ki, bunu bir müalicəsi davam elətsin də. Yəni, hələ ki bizim səsimizə səs verən yoxdur. Yaşat fonduna da müraciət etmişəm. Deyirlər, gözləyin, nə vaxt da gözləmək olur, günü gündən də bu uşağın vəziyyəti çətinləşir. Mən istəyirəm ki, bunu təcili olaraq hansısa bir dövlətə müalicəyə göndərsinlər. Bax, nə deyirlər sizə, nə vaxt müraciət elədiniz siz Yaşat fonduna? Yaşat fonduna eləmişik, yardasa 2 ay bundan qabaq. Onlar da deyib ki, hələ ki gediş yoxdur, hava göndərilərsə olsa göndərəcəyik. O da ki, bizi qanı eləmir. Neçə cərrahiyyə olunubdur hal-hazır, indiyə kimi? İki dəfə bağırsaq əməliyyatı keçirib. Bəs nə deyirlər vəziyyəti? Vəziyyəti o deyirlər ki, hələ ki vəziyyəti bizi də maraqlandırmırdan, hələ ki bilmirik vəziyyəti necədir. Necə oldu? Yaşat fondu 2 ay bundan öncə maraqlanıb, sonra deyən oldu mu? Yaşat fonduna müraciət elədik bir şarmından qalaq, bizə dedilər ki, haradasa xəstəxana tapılsa, həkim tapılsa, biz ora pul köçürərik, yardım edərik, bu uşağa baxsınlar. O da ki, bizi qana eləmir. Hələ ki, ondan bəri də bizə müraciət eləmir, heç bir də zəng olunmuyub. Kimlərə müraciət eləmişsiniz bundan bağlı? Bundan bağlı Füzuli rayonuna da müraciət eləmişik. Rayon icra hakimiyyətinə bu işin heç maraqlanmayıblar. Nə dedi? Demədiniz mi, bu vətən yolunda olur? Mən müraciət elədim ki, mənim oğlum vətən yolunda olur. Hələ ki, müraciətimizə cavab verən yoxdur. Getmişdiniz, yoxsa yazılı müraciət? Yox, yoldaşım getmiş, həyat yoldaşımı istəyirəm. Kim qəbul eləyib orada? Qəbul eləməyiblər. Niyə səbəb? Səbəb odur ki, qəbul eləməyiblər də. Qəbul eləməyiblər. Və sonra hansı qurumlara müraciət eləmişsiniz müalicə müayinəsi ilə bağlı? Yaşat fondundan başqa heç bir yerə müraciət eləməmiş. Bəs sosial şəbəkələrdə yayılmışdı ki, sizin oğlunuza dəstək göstərilir, kömək göstərilir. Bax, amma hal-hazırda deyirsiniz, heç bir kömək göstərilmir. Bugünəcən bizə heç bir yerdən dəstək olmuyor. Bugünəcən. Bugünəcən dəstək olmuyor bizə. Kimlərə müraciət eləmək istəyir sizində? Mən istəyirəm ki, Mehriban xanım, hörmətli prezidentimiz Ali Başkomandan bu uşaqla maraqlansın. Bunu bir xarici dövlətə müalicəyə göndərsinlər. Artıq dərəcədə xahiş edirəm. Bu uşağın vəziyyəti günü günəndə pisləşir. Xahiş edirəm artıq dərəcədə mənim övladım vətən yolunda olur. O əgər sabah bir günü sağalsa, yenə də gedib hərbi hissədə xidmətini davam elətdirəcək. Yəni bu uşaq elədi ki, bədəninə baxmayaraq ki, bunun başında artıq dərəcədə yarası, yarıq var, bunun bağırsıqları da yaman gündərdir. Yəni iki dəfə əməliyyat olunub. Bunun da müalicəsi mən belə başa düşürəm, ancaq xarici, hansısa bir
xarici dövlətdə olmalıdır. Görünür, burada olsa çoxdan olub, əməliyyat olub çıxmışdı. Xahiş edirəm bu uşağı xarici bir dövlətə müalicəyə göndərsinlər. Bax, diaqnoz nə qoyulubdur oğlunuza? Diaqnoz odur ki, bağırsığında xronik xəstəlik yaranıb. Başın arxa tərəfi əməliyyat olunmalıdır, dəri köçürülməlidir. Elə diaqnozu budur. Yarası da olduqca ağırdır. İndi hal-hazırda vəziyyəti necədir? Hal-hazırda vəziyyəti yaxşı deyil də. Yaxşı deyil vəziyyəti.